Ondan sonra kadınları kırdılar. Keştin o enden. Çalva, sulu, tazman, dilman, ondan zeybe, kürtüval, hançendi. Ondan sonra bunlardan hamısından benim daimi Surkay Bey ermeni öldürdü. Benim onda 6-7 yaşım var idi. Onlar öz dərdlərini bəşəri kədərə çevirmək, dünya ictimaiyyətinin diqqətini əzabkeş ermənilərə yönəltmək üçün hər il erməni soyqırımı günü kimi elan etdikləri 24 apreldə müxtəlif ölkələrdə kütləvi yürüşlər, etiraz aksiyaları keçirir. Amma özlərinin tarix boyu törətdikləri qırğın və qətliamları cinayət saymırlar. Mən bir neçə faktı diqqətinizə çatdırmaq istəyirəm. Qafqaz canişini Varantsov Daşkov 1914-cü il 24 avqust tarixli 445 nömrəli teleqramında Xarici İşlər Naziri Sazanova yazırdı ki, ona 25 min üçlüllə tüfəng və 12 milyon patron göndərmək üçün hərbi nazirliklə danışıqlara girsin, bu silahlar erməni dəstələrinə paylanacaqdır. Daşkovun 1914-cü il 20 sentyabr tarixli 760 nömrəli teleqramı erməni terrorçu dəstələrinin harada və kimlər tərəfindən hazırlanması barədə müfəssəl məlumat verir. Bu dəstələr Güney Azərbaycanda General Varapanovun, Xoyda Rus konsulunun, Urmiyada konsul Vedenskinin və Polkovnik Andreyevskinin rəhbərliyi ilə hazırlanmalı idi. Və bu teleqramda göstərilirdi ki, terrorçu dəstələr Fars mülki və hərbi administrasiyasından xəbərsiz tam məxfi şəkildə hazırlanmalıdır. Və çox maraqlıdır. Bu təklifə Çar II. Nikolayın münasibəti. Çar II. Nikolayın münasibətini General Yanuşkeviç 1914-cü il 23 sentyabr tarixli 4180 nömrəli teleqramında Sazanova yazırdı. II. Nikolay Daşkovun bu təkliflərini bəyənir və onun həyata keçirilməsini tövsiyə edir. Varantsov Daşkovun başqa bir teleqramı diqqətə layiqdir. O, 1915-ci ilin 20 fevral tarixli 1185 nömrəli teleqramdır. Xarici İşlər Naziri Sazanova vurulub. Burada göstərilir ki, 15 min erməni terrorçusu Türk yollarına və müsəlmanlara hücum etməkdən ötürü hazırdır. Amma qeyd edək ki, bu rəqəmi Amerika Birləşmiş Ştatları tarixçiləri 100 min göstərir. Göstərirlər ki, Birinci Dünya Müharibəsi dövründə 100 min erməni terrorçusu və ya döyüşçüsü müsəlmanlara qarşı döyüşmüşdür. 20-30-cu illərdə Sovet ideologiyası, uydurma beynəlmiləlçilik, dostluq, vahid ailə bayrağı altında bu ziddiyyətləri örtbasdır eləməyə çalışsa da, arxa planda ermənilər öz şovinist niyyətlərini müxtəlif vasitələrlə həyata keçirirdi. Bizim bax bu rayona gələn su kəhri suyudur. 4-cü küçədən də gedir, yuxarıdan da gedir. O kəhrizin başı Sərxandadır. Bir 17-18 kilometr uzaqlıqdan gəlir, yerin altından gəlir. O vaxtı o kəhrizləri nemislər təşkil ediblər, çəkiblər. Bu Şamkir cəmaatının da əhalisi o sudan istifadə edirik. Onu ermənilər zəhər tökmüşdü ona. Sonra mən gördüm ki, bizim adamlar balaca flak deyirik. O flaklarla gedirlər başqa o lelikətdən, orada çay var. O çaydan su gətirirlər. Dedim, siz nəyə görə verirsiniz? Deyir, uca suyu götürməm. Ermənilər zəhər töküb milləti qırmaq üçün. Bir neçə gün o sudan biz istifadə eləmədik. Aptekdə işləyirdi bir dənə vartuş. Daha o özü deyib ki, gedən ərəfələrdə ki, yanın tökülün. Mən sizin uşaqlarınıza elə protiv resiplərlə, protiv pakazaniyə ilə dərmanlar hazırlamışam körpələrinizə. Onlar axır aqibətləri gəlir, sonsuzluğa da çıxarda bilər, başqa bir xəstəliklər də əmələ gələ bilər körpələrinizdə ki, siz bilməyin ki, biz sizə eləməyəm, biz sizə çox eləmişik. U Nemca bılı qladbişi okola reçki. Naşı ненавистные армяне, они разрушили наши кладбища. Хоть дети, хоть большие, хоть взрослые. Мой отец там, мой мать там, мой дядя там, две сестры у меня там, все разрушили. И камни, их не камни, кладбищные камни собрали и строили себе дома.
то, что им нужно, то и делали. Vaxtıyla Şəmkirdəki bu Alman kilsəsinə ermənilər də ibadətə gəlib. Klassik musiqinin sədaları altında mənən təmizlənməyə, paklaşmağa, Allahına qovuşmağa. Amma erməni ideoloqları üçün kilsənin müqəddəsliyi mənasız bir şeydir. Yeri gələndə onlar müqəddəs yerləri belə öz xislətinə uyğun olaraq başqa xalqlara qarşı iftira ocağına çevirir və burada qətl, qətliyamlara xeyir dua verirlər. Когда по-русски говорят, семья без рода не бывает, я считаю, что эти проклятые турки – урод всего мира. Əgər Zori Balayanın sərsəm kəşfinə əsaslansaq, sən demə, Yerevanın tarixi Romanın tarixindən də qədimiymiş. Təsadüfi deyil ki, onun povestinin qəhrəmanlarından biri hər həftə kitab mağazasına gəlib Ermənistanın yeni xəritəsini alırmış. Xəstə təxəyyülün məhsulu olsa da, erməni ideoloqları üçün vətən anlayışı müasir Ermənistan miqyasından qat-qat genişdir. Absurd görünsə də, müxtəlif xalqların ərazisində erməni izi, tarixi axtarmaq həqiqət sayılır və güclü təbliğat maşını ermənilərin dünya sivilizasiyası fövqündə durmasını əsaslandırmağa çalışır. Vaxtı ilə Daşnaksunon Beyrutda yerləşən baş qərargahının məsul işçisi Akop Pakradoniy bir daha sübuta yetirdi ki, Daşnaksutun terrordan əl çəkməyib. Terror aktlarının keçirilməsi Daşnaksunon proqram sənədində belə əksini tapıb. Ona görə də özlərini inqilabçılar adlandıran bu adamlar terroru qanuni əməl sayırlar. Понимаете, если я не оправдываю эти методы, это не значит, что я полностью осуждаю их цель. Тут нужно четко нам разделить цель и методы. Методы естественны. Их нужно было осуждать. И надо было осуждать. И это было сделано. Но цели это совершенно другие. Сентябрь 1972 yıl, Мюнхен. Барышık шуар altında geçen Olimpiya oyunları. Ancak Qara Sentyabr Ərəb-Erməni terror grupu bu əzəmətli idman bayramını qan çanağına çevirdi. Dünya ictimaiyyətini sarsıdan 11 İsrail idmançısının qətli ilə başa çatan bu terror aktının fəal iştirakçılarından biri də Asala Erməni Terror Təşkilatının banisi Aşot Akopyan idi. İsrail hökumətinin xüsusi qrupu bir neçə il ərzində bu aktın iştirakçılarının demək olar ki, hamısını qətlə yetirdi. 1973-87-ci illər Amerika Birləşmiş Ştatları ərazisində erməni qrupları 20 terror aktı keçirirlər. Miqyasına və amansızlığına görə bu terror aktları ancaq Kuba terrorçularının fəaliyyəti ilə müqayisə oluna bilər. 4 may 82-ci il. Türkiyənin Boston-dakı konsulu Orxan Gündüz şəxsi maşınında erməni terrorçusu tərəfindən qətlə yetirilir. 30 may 82-ci il. Amerika mənşəli 3 erməni, Asalanın üzvü Los Angeles-də beynəlxalq aeroportda Air Canada şirkətinə məxsus təyyarənin yük bölməsində partlayıcı qurğu qoyduqlarına görə həbs edilir. Erməni terrorunun tüğyan elədiyi ölkələrdən biri də Fransadır. Onlar bu ölkənin ərazisində 63 terror aktı keçiriblər. 15 iyul 83-cü il. Parisin Orlu aeroportunun Türkiyə hava xətti kassasının yanında partlayış nəticəsində 8 adam həlak olur, 60 nəfər yaralanır. 29 yaşlı Suriyalı erməni, Asalanın Fransa bölməsinin başçısı Varcan Qarabedyan partlayışda əli olmasını boynuna alır. 7 avqust 82-ci il. Tapança və qumbara ilə silahlanmış iki erməni terrorçusu Ankara'nın Esenboğa aeroportunun gözləmə salonunda sərnişinlərə ateş açır. Bu zaman terrorçulardan biri restoranda 20 adamı girov götürür, o birisi isə yaxalanır. Atışma zamanı 9 adam ölür, 82 adam yaralanır. Asala terror aktını boynuna alır. Yaxalanan terrorçu Levon Ekmekcan məhkəməyə cəlb olunub edam edilir.
14 iyul 83-cü il. Türkiye səfirliyinin Brüsseldeki ataşesi Dursun Aksoy şəxsi maşınında qətlə yetirilir. 20 iyun 84-cü il. Viyana'da yerleşen Türkiye səfirliyinin əməkdaşı Erdoğan özünə məxsus avtomobil partladır. Özen həlak olur, 5 adam ağır xəsarət alır. Это не метод восстановить, так скажем, ущемленное справедливое право на то, чтобы было признано о том, что был геноцид. Но со стороны церкви и так судя о том, как церковник, я могу сказать, мы, конечно, никогда не приветствуем террор. Но как армянин я понимаю, что двигало ими. Я понимаю их мотив. Və sonu necə başa düşməli ki, Sumqayıt faciəsinin